Siddiqey Kübra xanım Fatimə Zəhra salamullah əleyhanın əyyamı. Allah bu günlərdə qəlbi Həzrəti Zəhra müsibətinə qəmgin olan İmam Zaman ağa Əcəlallahu fərəcəhu şərifin pak, müqəddəs qəlbini bizlərə münasib xoşunu beləsin. Bizim də qəlbimizi o ağanın zuhuru ilə şad, gözlərimizi münəvvər eləsin inşallah. Həzrət Hüccət ibn Həsən İmam Zaman ağanın salamətliyi haqqında səlavat zikr elə. Allahumma salli ala Muhammed və ali Muhammed. Bu məclisləri təşkil edən, iştirak edən, zəhmətləri olan Allah qəbul eləsin. O cümlədən siz əzizlərimi Allah Taala Ali Muhammeddən dünya və uqbada ayrı salmasın inşallah. Həzrəti Zəhra mərifətini, məhəbbətini Allah Taala qəlbimizdə daha da ziyadə eləsin inşallah. Amin. Öz ənvatımız haqqında səlavat hədiyyə edəyək inşallah. Allahumma salli ala Muhammed və ali Muhammed. Həzrət Xatəmul Ənbiya peyğəmbər sallallahu əleyhi və alih Qədirxum xütbəsində söylədiyi kəlmələrdən biri də budur. Əyyuhən nas, inni məsulun və əntum məsulun. Ey insanlar, mən də məsulam, mən də məsuliyyət daşıyıram, məndən də sual olunacaq. Və siz də məsuliyyət daşıyırsınız, sizdən də sual olunacaq. Bəli, elə təbliğ ayəsi və sair ayələrə baxanda Əyyuhər Rəsul, bəlliğ ma unzilə iləyikə min Rəbbik. Vilayət məsələsi elə bir məsələdir, Xatəmul Ənbiya elə məsuliyyət daşıyır ki, əgər Peyğəmbər əleyhissalam, Əmirul Müminin Həzrət əleyhissalatu vəssalam öz əhli beytinin vilayətini tapşırmasa, deməsə, o qədər zəhmət, 23 illik zəhmət, əziyyətlər risalətin öhdəsindən gəlməyibdir. Əgər deməsən, təbliğ etməsən, fəmə bəlləxtə risalətə. Ki, ayənin davamı belə gəlir ki, daməsən, əgər bu təbliği etməsən, sən risaləti təbliğ etməmiş olursan. Bəli, Xatəmul Ənbiya məsuldur. Həzrət Peyğəmbər əleyhissalam buyurur ki, məndən də sual olunacaq. Mən də məsulam, siz də məsulsunuz. Qur'an-ı Kerimdə Allah Teala buyurur, يَوْمَ اِذِنْ لَتُسْأَلُنَّ عَنِ النَّعِيمِ Qiyamət günü elə bir gündür ki, Allahın nemətləri barəsində sual olunacaqsınız, məsuliyyət daşıyırsınız. İmam Sadiq əleyhissalatu vəssalam, Nəman ibn-i Sabit Əbu Hənifə, bəli ki, onu ilə olan, İmam əleyhissalamla onun arasında olan söhbətdə ki, Həzrət buyurdu ki, o hansı nemətləri Allah soruşacaq qiyamət günü bəndələrindən? Cavab vermişdi ki, sərin sular, şirin xurmalar Allahın nemətləridir. Nəimdən məqsəd bulardır. Həzrət buyurur ki, bir nəfər ziyarət versə, ziyafət versə, qonaqlıq versə və qonaqlığın axırında, ehsan süfrəsinin axırında hesabat çəksə ki, sən məsələn də neçə stəkan çay içdin, nə qədər xurma yedin, təamlardan nə qədər yedin. O ehsan sahibinə, ev sahibinə nə deyərsə, dedi, səmməytuhu bəxilən, mən deyərəm ki, o simiz adamdır. Ehsan döşəməyi nədir, hesabat çəkməyi nədir, yeməyə görə qonaqdan ki, Həzrət buyurdu ki, belə zənn edirsən ki, Allah bəxildir. Dedi, bəs, ey Peyğəmbər övladı, hansı nemətlərdir ki, Allah onlar barəsində sual edəcək bəndələrdən? Həzrət buyurdu, ən-nəim, vələ əimmətun min Ali Muhammed sallallahu aleyhi ve sellem. Salli ala Muhammed və ali Muhammed. Əhl-i beyt imamları, bizik Allahın nemətləri ki, Allah bizim barəmizdə sizdən, bütün insanlardan Allah soruşacaq, hesab çəkəcək. Bəli, Peyğəmbər məsuldur, biz də məsuluq. Lənəsələnəl-ləzinə ursilə iləyik. Göndərdiyimiz peyğəmbərlər, göndərdiyimiz qovumların hamısından sual edəcəyi. Sonra Allah dalıca buyurur ki, وَلَنَسْأَلَنَّ الْمُرْسَلِينَ
o göndərdiyimiz peyğəmbərlərdən də sual eləyəcək. Onlar da məsuliyyət daşıyırlar. Peyğəmbərlər də, onlar da qiyamət günü mühasibə olunacaq. İmam Sadiq əleyhissalatu vesselam buyurubdur. Əvvəlu mən yudua yevməl qiyaməh minəl ənbiya Nuh əleyhissalam. Qiyamət günü hesab verəcək, çağırılacaq hesab üçün ərəsət-i məhşərdə ki, peyğəmbərlərdən ilk Həzrəti Nuh peyğəmbər olacaq. İlk onu çağıracaqlar ki, 950 il tufana qədər onun nübüvvəti. Yaşı haqqında təfsirlərdə 2500 il yazırlar. Bir ömür təbliğ eləyib, Allahı, dini təbliğ eləyən bir peyğəmbər. Olmazın əziyyətlər görən bir peyğəmbər. O qədər döyürdülər onu, elə zənn edirdilər, ölüb əl götürüb gedirdilər. 3 gün qalırdı orada, huşdan gedirdi 3 gün. Belə bir peyğəmbər, Həzrəti Nuh ələ nəbiyyinə və alih və aleyhissalam, o da hesab verəcək. O da hesab verəcək, bəli. Çağıracaqlar, ya Nuh, buyur. Və sual olunacaq, həl bəlləxtə, təbliğ elədim mi? Yəqul, nəm, ya Rəbbi, bəli, pərverdigarı alam, bəli, təbliğ eləmişəm. Mən şahiduk, şahidin gəlsin, şahidin kimdir? Kim olar şahid? Kimin qədəminə gələr? Nuh Peyğəmbər kimin qədəminə gələr? Ya əyyühən nəbi, inna ərsəlnəkə şahidən və mübəşirən və bəşirən və daiyən iləllahi bi izni və siracən munirə. Ey Peyğəmbər, biz səni şahid qərar verdik, səni müjdə verən, eyni zamanda qorxudan, insanları Allah yoluna dəvət edən, böyük şahid, xatəmul ənbiya, Həzrət Peyğəmbər əleyhissalamın qədəminə gələr, əlin qoyar Peyğəmbər Əkrəmin dizinə, ey Allahın Həbibi, mənim üçün şahid ol. İmam Sadiq əleyhissalam buyurdu ki, belə ki, onun sağ tərəfində əmirul müminin Həzrət Əli əleyhissalatu vəssalam və sol tərəfində Həzrəti Həmzə və Həzrəti Cəfəri Təyyar. Hər ikisini Peyğəmbər əleyhissalam çox sevərdi. İmam Bakir əleyhissalam buyurdu ki, əgər o iki nəfər And olsun Allaha, o iki nəfər sağ olsaydı, heç kəs vilayət məsələsində əmirul müminin Həzrət Əli əleyhissalamın cürət edib haqqını qəsb eləyə bilməzdi. Belə ki, o ağanı Əli əleyhissalamı aparanda, əlin qolu bağlayıb aparanda, va Həmzəta, va Cəfəra, bu cür deyərdi, o iki nəfəri çağırardı. Bəli, əmirul müminin Əli əleyhissalam Peyğəmbərin sağ tərəfində Cəfər və Həmzə, ki, Seyyid-i Şəda ləqəbini almış Həzrəti Həmzə və eyni zamanda o Cəfəri ki, əleyhissalamın da qardaşı 10 yaş Həzrəti Əlidən böyük idi. Və Peyğəmbər əleyhissalam onu çox sevərdi. Elə hədiyə veribdir ki ona, heç kəsə vermədiyi bir hədiyə. 2 rəkət Cəfəri Təyyar namazı ki, 2 rəkət. O qədər böyük təsirə malikdir. Xüsusən əimmənin hərəmində onun qılınmağının böyük səbəbi var və onun müqəddiməsində yazılır, hər nə hacətiz olsa Cəfəri Təyyar namazı qılıb hacəti Allahdan istəsiz, inşallah Allah verər. Hətta ölünü birdən dirilsə, ölü dirilsə belə Cəfəri Təyyar namazı təəccüb etmiyor. Müqəddiməsində bu vardı Cəfəri Təyyar, Peyğəmbər Əkrəm o namazı Həzrəti Cəfərə öyrədibdir, ona Onun adı ilə bağlı olan bir namazdır. Salavat zikr elə Peyğəmbər. Allahümme salli ala Muhammed və ali Muhammed. Peyğəmbər Əkrəm bu iki nəfəri vəkil edər ki, bəli, gedin siz Həzrəti Nuh üçün şahid olun. Həzrəti Nuh gəldi Peyğəmbər əleyhissalamın qədəminə, mənim üçün şahid ol. Bəli ki, Peyğəmbər Əkrəm də öz tərəfindən, bu, yəni bunların məqamına bax ki, Nuh əleyhissalam üçün şahid olma rütbəsinə qiyamət günündə malikdirlər. Sual edən dedi, Yəbnə Rəsulillah, ey İmam Sadiq əleyhissalam, bəs dediniz ki, axı, Əli ibn-i Əbi Talib, əmir-ül müminin Peyğəmbər əleyhissalamın sağ tərəfində deyənlər, bəs nəyə görə Həzrəti Nuh üçün Əli əleyhissalamı göndərmir, o iki nəfəri göndərir. Burada ki, əmir-ül müminin məqamı daha çox alidir. Həzrət Əli əleyhissalam
baxmayaraq Hazreti Həmzə onun əmsidir. Cəfəri Təyyar Ələl-İslamın böyük qardaşıdır. Amma Əmirul Müminin rütbəsi məqamı böyükdür. Hazreti Əli, Əli ibn Əbi Talib əleyhissalatu vəssalam Peyğəmbər əleyhissalamın özünün şahididir. وَيَقُولُ الَّذ۪ينَ كَفَرُ لَسْتَ مُرْسَلَ Qur'an ayəsidir. قُلْ كَفَى بِاللّٰهِ شَه۪يدًا بَيْنِي وَبَيْنَكُمْ وَمَنْ عِنْدَهُ عِلْمُ الْكِتَابِ Allahümme salli ala Muhammed ve Ali Muhammed. Bəli, Hazret buyurdu ki, Emirul Mu'minin Hazret Ali aleyhissalatu vesselam o Peyğəmbər əleyhissalamın şahidi olacaqdır. Əliyyun əzəmü şə'nən min zalik. Əli bundan, bu rütbədən çox-çox böyükdür ki, gedib Həzrəti Nuh əleyhissalam, hərçəndi Peyğəmbərdir. Həzrəti Nuh üçün şahidi yox, Xatəmul Ənbiya, rəhmətən lil aləmin ki, Peyğəmbər əleyhissalamın şahididir. Bəli, əzizlərim. Əvvəl mən yud'a yevməl qiyamə minəl ənbiya və Nuh peyğəmbərlərdən mühasibə olunacaq, çağırılacaq peyğəmbərlərdən Nuh əleyhissalamdır. Amma qiyamət günü əvvəlinci mühakimə olunan, cəzalandırılan şəxs kim olacaqdır? İmam əleyhissalam buyurub ki, əvvəlinci mühakimə olunan, cəza verilən kəs Muhsin ibn Əli. Həzrəti Əli əleyhissalamın körpə balası, ana bətnində sıxd olunan Muhsinin qatili və Qunfuz lənətul əleyhim. Yu'tayani yevməl qiyamə. O iki nəfəri götürüb gələrlər. Qunfuzla onun ağasını. Götürüb gələrlər. Və hökm verirlər. Fəyudrəbən bisiyatin min nar. İmam Sadiq əleyhissalamdandır ki, oddan ateşten olan bir qamçı ilə vururlar. Elə bir qamçı ki, Həzrət buyurubdur ki, əgər dünyanın dəryalarına, dəryalara o qamçı dəysə, məşriqdən məğribə bütün sular qaynayar. Əgər dünyada olan bütün dağlara o qamçı vurulsa, yakunur rimadən, kül şəklində olar. Bəli, onlar vururlar. Həzrət buyurdu ki, nə cür gətirərlər Muhsini? Ərəblər Muhəssin deyərlər. Sözün kökü eynidir. Biri təfil babından, biri ifal babından. Eyb etməz ki, Muhəssin ya Muhsin götürüb gələrlər. Bilirsiniz necə? Nənəsi Xədicə-i Kübra salamullah əleyhanın qucağında. Məqamı böyük olan xanımdır. Həzrəti Xədicənin məqamı elə bir kəlmə onu deyim ki, məsum imamlar Xədicə-i Kübra salamullah əleyhanın adı ilə iftixar ediblər. İmam Hüseyn ağa Aşura günü Kərbəlada dediyi, İmam Zeynul Abidin əleyhissalam Dəməşqdə, Şamda Yezid məlunun huzurunda Ənəbni Xədicə təl-Kübra aləm bilsin, mən Muhammed əl-Mustafanın oğluyam, mən Əmirul Allahümə Səllə Muhammed və Ali Muhammed mən Xədicə-i Kübranın oğluyam, İmam Zeynul Abidin əleyhissalam məsum imamlar iftihar ediblər Həzrəti Xədicə Salamullah əleyha övladı olmaqla, onun adı ilə gələr Xədicə-i Kübra, salamullah əleyha, qucağında Muhsin, digər yanında Fatimə binti Əsəd, Muhsinin digər nənəsi və bir də Fatimə-i Zəhra, salamullah əleyha, nalə çəkər, fəryad eləyər, Hazı yavmukumun ləzi kuntum tuadun. Ey insanlar, ey məhşər əhli, sizə vədə olunan gün bugündür. İmam Sadiq əleyhissalam deyib ağlayardı belə ki, mübarək məhasini üzünə şaqqalı islanardı göz yaşından. Deyərdi, bu müsibəti, Həzrəti Zəhra müsibətinə qəmgin olmayan, ağlamayan gözləri Allah-u Teala heç zaman sevindirməsin. Bəli. Əzizlərim, bir gün Əmirul Müminin Həzrət Əli əleyhissalam gördü, Kufədə bir zənci kəniz ağlayır. Qaş qaralan vaxtı, axşam üstüdür, ağlayır. Bilmirəm, müsəlman idi, yoxsa qeyri-müsəlman idi, çünki kəniz idi. Yaxınlaşdı, dedi, bəs
Ağam məni bir işdən ötəri göndərmişdi, pul vermişdi, bir neçə dirhəm itirmişəm, ona görə ağlayıram. Əl-əl-əssalatı və səlam. Ürəyi ağrıdı. Çıxardı ona bir neçə dirhəm, o məbləği ona verdi. Gördü, gedmir, oturub ağlayır. Dedi, qorxuram ki, mən bir neçə saatdir, yəni evdən çıxmışam, pulu itirdiyimə görə gedə bilmirdim. İndi qorxuram ki, sahibim acığı tutar mənə, acıqlanar, döyər məni və yaxud ki, təhqir edir. Həzrət dözmədi, ürəyi dözmədi, onu ilə bahəm getdilər. Onun ağası gördü ki, əmir-ül müminin gəlibdir qapıya. Həzrət onun xahişini elə dedi, ata anam fəda olsun sənə, ya əmir-ül müminin, mən o kənizi azad elədim sənə görə. Deyirəm ki, əzizlərim, bir kənizə ürəyi yanan, ürəyi dözməyən Peyğəmbərimiz elə, əyməyi əthar elə. İndi necədir sənin üçün? Peyğəmbərin öz ciyər parəsi yadigarı, aləmlərin xanımlarının sərbəri, Həzrəti Zəhra salamullahi əleyha. Müsəlmanlar içərisində yadigar qalıb, atası ilə bir neçə gün arası vardır. Onun qapısına hücum ola, qapısı yandırırlar, zülüm ola ona. Tamam edirəm inşallah, Allah əzir versin sizə. Ya Əli, la tənsani bədə məmati. Mən öləndən sonra məni yaddan çıxarmayasın, Əli, gələrsən qəbrimin üstünə. Quran oxuyarsan, gələrsən qəbrimin üstünə. Elə ki, hava qaralırdı, balalarının əlindən tuturdu, əmir-ül müminin gedirdi bəlkə. Həzrəti Zəhra salamullah. Əs-səlamu əleyki ya bintə Rəsulillah. Salam olsun sənə ey Peyğəmbərin qızı. Salam olsun sənə ey Peyğəmbərin yadigarı. Və ağlayaraq deyərdi, Fatimə can, axı hər zaman mən bir yerdən qaydanda, evə gələndə sən ayağa qalxıb məni qarşılayardın. Mən salam verəndə sən şirin dillərlə cavab verərdin. Məni gözəl qarşılayardın. Nə olur Fatimə, niyə bugün cavab vermirsən, niyə salamın cavabını vermirsən? Və səyələmun ləzina zələmu əyyəmun qələbiyyən qələbiyyən.